Onlar çərzədim, soğuk mizaclı, onlar reyhandı, mərzədi, siyah tanədi. Bunlar iyiləməkdə bunlara Bəli, fayda yaxşıdır. ola bilər. Onlar ki, isti mizaclı var, onlar kahıdı, cəşnişdi, xorfədi. Bunların iyiləməkləri de onlara yaxşı Onlara ola bilər. yaxşıdır. Bir dənə bir zətlərdən ki, soğuk da turş qəzalar yemək, cəhəblər pərhiz eləyərlər. Bəli. Həm isti təbiətlilər, Bəli, həm kullan onlar soğuk ki, baş ağrılar bədənlilər. var. Bexüsus onlar ki, mədələn zəifdir. Bəli. Onlar ki, çox tər, pərhizlər çox tər Bəli. ola. Ya onlar ki, sinozitləri var. Bəli. Ya əfsürdəliklər var, depresiyonlar var. Depresiyonlar var. Bunlar ki, məmurun bulanda baş ağrılar var da, Var. əksərən bunların. Bəli. Bunlar gərək çoxlu pərhiz eləyələr Turşlardan. turşlardan. Xodə turşu və hər nə mənə ki, Turşdur. turşudur. Burada bir daha nöqtə edeyim. Bu da xo, bəzi xəstələrə mərzə deyək, biz elə ömrümüzün axırına bizim intizarımız yoxdur baş ağrı ömrünün axırına. Yəni əgər Bəli. yaxçı peyjirlik eləyən məriz, xəstə və o həkim və təbib idarəçi vardı. Yaxçı da eləyə bilər, məmulən bir müddətə can, Bir yəni qısa zamandan dərman sonra ola dərman bilər. ola Yəni bilər. əksər baş ağrılar Müalicə olunur. qabil müalicədir. Bəli. Nəffax qəzalar. Onlardan gələk Bəli. pərhiz olunur. Onlar iki qaz Kullan bə, kullan yağıdır. olar ki baş ağrılar var, nəfə lobiyyədir, hububatdır kullan və bəzi Bəli. nəfax qəzalar ki, mərdum özdə, Bəli. adamlar özləri bilirlər, nə Bilirlər. mələrdir. Bəli. Çünki bəzi mədələr fərqli olur. Bəli. Birisi, məsələn, badımcan, birisi mərci, birisi lobiya. Və buyur, düz buyurursunuz, Bəli. fərqlidir. Ondan sonra o zatlardan ki, gələk pərhiz olunur, girdəkan, Bəli. xurma Bəli. və qatıq yoğurtdur. Bəli. Bunlardan gələk pərhiz Bunları olunur. yeməsinlər. Bəli. O da daha ki, buxarlığa çox olar. Məsələn, sarımsaqdır, soğandır, Sarımsaqdır, tərə, sozi, soğandır. Bəli. şahi. Bəli. Bəli. Bunlardan gərək pərhiz olunur. İstifadə Bəli. eləməsinlər. Bəzi qəzalar ki, çox qəlizdirlər. Qatıdır. Qəliz qəzalar qəbləndə demişik. Məsələn, Bəli. inək əti, qusalə əti. Bəli, bunlar çox. Bunlar çox qəlizdirlər. Bədən bunları Bəli. həzmi bir miqdar çətindir. Bəli. Bunlar yaxşıdır ki, pərhiz olunsunlar. Bunlardan Ayrı bir zatlarda demişik, qəbləndə bir şey qəliz qəzalardan və ləzzet qəzalardan demişik, Bəli. makaroni, olviya, Bəli. pizza, qart, Bəli. Göbələkdən bəl, də göbələk, bəl. uzaq Bunlar dursunlar. gərək pərhiz olunur. Gərək badımcanla mərcimək də yaxşıdır ki, pərhiz Bəli, olunsun. bunlardan da istifadə etməsinlər. Tamamı baş ağrılarda gülab səbbax başa yaxşıdır. Yaxşıdır. Bəl, bu kullan ilə hamıya bir Onun dənə... qoxusu narahat eləməz, Bəli. Gülabın. Bəzilərindəki buyurduz ki, O bəlkə əfrad özləri qoxular, bilirlər ki, hansı ilə onlar da. Bəli, onlar iki bəli. qoxular bunlara Bəli, yaxşı gəlir. Məcmuda ayrı bir Yaxşıdır. nöqtələrdən ki, sizə ərz edəyəm, olan ki, sinozitlər var onlar. Ərz edəm migrenə niyə işarə eləmirəm, migrenin dərmanlarını niyə ərz edəm? Və xatırı bu ki, qorxum bunadır ki, migrenlərin üçün ənvası vardır. Bəli, növləri çoxdur, onda qarışıqlıq bəli, olur. Məsələn, ala fürsət olsa, axırda da bir titri var deyəcəm ki, məsələn, baş ağrı, soğuk davıdır, bəlğəmidir. Ala fürsət olsa, əlaimlən dərz edəm. Tüm bunlar migren hər birində eləyə bilər qərar tapsın. Biz davalar ki, veririk məmulən, bütün mütəfavit olanlar ərz elədim. Bunlar gəlsələr, şayet iştibah işlənələr və baş ağrıları çoxalır. Ona görə tərcih verirəm ki, burada onlara morid ərz eləmir. Sifər sinozitdə biz çoxlu göcəvərənti var ki, eləyə bilər yaxcıdır da var. Sinozit onlardandır ki, xob, müqavim bir dərmanı çoxdur. Hətta elə tibbi modernində də antibiotiki dərman ki, eləyirik. Xob, bəzi məvad var ki, mərdum özü də görülür. Bəli. Əksərən biz eləyə bilirik bu zatlar çərz eləyən bunların həm buxurundan, həm qeynətməşindən. Yəni həm gündə iki dəfə, səhər axşam bunu bu çərz eləyir, bu tərkib çərz eləyir. Onun qeynətməsindən istifadə eləsinlər, həm buxur eləsinlər. Bəli. Məsələn, ostoxodlusdur, babunədir, cozabandır, bəd, qol pənirəkdir, yəmən küməndi. Bəd, bunlar eləyə bilərlər, qatsınlar. Bulan cuşəndəsinlər, mərzəncuşdur, ya tühlücə. Bəli. Bunlar çox faydalıdırlar. Bunlar qaynatsınlar, ya içsinlər, ya da ki onun buxarına üzlərini İkisini versinlər. De eləsinlər. Həçmən ikisini de istifadə eləsinlər. Və sinoziti bir dənə kullu nöqtəri zəyirəyim. Çünki çox-çox suallar sinozitə görədir və migrenə görə idi. Sinozitdə biz bir dənə gərək başı təngi eləyək. Bütün sinuslarda çiğ yığışıbdır. Gəl həttən onlar təxliyə eləyək. Bu təxliyə mütəəssifanə xəstələr, mərzəcə gəlirlər, çox tər bu mərhədə qalırlar. Bəli. Yəni, dədilə və üçün təxliyə oldu, baş ağrılar düzəldi, verilirlər dərmanı.
Bunlar cəhət bilirlər ki, biz bundan sonra cəhət təqviyyət edirik, dubara gedib burada çiğ yığışmayaq. Bəli, ona görə bu təqviyyət və təədili mizac deyək, təbiətin təədili cəhə əncam tapır. Əncam tapmasa dubara gedir.